Gənclərimiz Azərbaycan haqqında bilikləri ilə silahlanaraq bu gün də bu meydandadırlar. Maraqlarım ən çox şeir söyləməyi xoşlayıram. Şeir yazmağı da xoşlayıram ara bir hərdən. Musiqi dinləməyi xoşlayıram. Boş vaxtlarımda əsasən futbol izləyirəm, bəzən isə oynayıram. Bundan başqa bədii kitablar oxuyuram, həmçinin musiqi dinləyirəm, bəzən isə kinolara da baxıram. 1999-cu il 30 martda Naxçıvan şəhərində dünyaya gəlmişəm. Maraqlarım sosial şəbəkələrdə maraqlı faktları araşdırmaq. Maraqlarım daha çox futbolla maraqlanıram, boş vaxtlarımda musiqi dinləyirəm. Musiqi dinləyirsiniz. Doğma odlar diyarımızı tanıyaq və tanıdaq.